Çeşme başında. Çarşamba gününde çeşme başında gözüm bir ala göz hanıma düştü. Attım üzgan oxuyum, keçdi sinemden. Attım üzgan oxuyum, keçdi sinemden. Çaldı gemzeler canıma düştü. Ya ay Nuriye Hanım, Allah sizi pənahında saxlasın. Bax, oruç tutup namazını qılmışam. Allah sizi pənahında saxlasın. Tur dağında Musanın tur eşqinə, Məhəmmədin alnından nur eşqinə, Quran, İnci, Tövrət, Zəbur eşqinə. Allah sizi pənahında saxlasın. Bax, hər qaşında Quranın bir ayəsi. İnsanlıqdır sevilməyin qayəsi. Üzərindən çəkilməsin sayəsi. Allah sizi pənahında saxlasın. Mən nə şaham, bax, nə şahlıqda vəzirəm. Gözəl xanım, eşqin ilə dərviş olub gəzirəm. Bax, səndən ötürü məscidlərdə nəzirəm. Allah sizi pənahında saxlasın. Belə gülü hər gülistan bitirməz ədalət. Bəli. Hər torpaqda, bax, bu neyməti yetirməz, ha. Zəlimxansız dünya bir şey itirməz, amma məncə dünya çox şey itirir. Ha. Allah sizi, Allah bizi pənahında saxlasın. Allah sizi pənahında saxlasın. Şöhret eylədi, gözünle güldü. İşaret eyledim, derdimi bildim. Gördüm hem güzeldir, hem ehli dildir. Başını buladım. Başını buladı gözünden güldü, gülende qadası canıma düştü. El əskərəm her elimden halıyam. Dediğim gözel, sen dertlisən, mən yaralıyam. Dedi nişanlıyam, özgəm alıyam, sındı qol qanadım, yanıma düşdüm.